Elhamdülillah, və salavat və salam Allahın rəsuluna. Möhtərəm müsəlmanlar, kiçik bir xatırlatma etmək istəyirəm. O da bu mübarək Ramazan ayında insanları dəvət etmək haqqındadır. Bir çoxumuz bilirik ki, Ramazanda ibadətlərlə məşğul olmaq lazımdır və vaxtımızı bacardığımız qədər faydalı keçirməliyik. Lakin diqqətdən qaça bilən bir məsələ var ki, o da bu mübarək ayda bir çox namaz qılmayan insanların Allahının Allah razılığını qazanmaq üçün oru tut oru tutmaq istədiklərini görürük və onlardan bəziləri namaza başlayır, bəziləri namaz qılmır. Lakin oru tuturlar. Bəziləri isə bu mübarək mövsümü hədər edirlər, dəyərləndirmirlər. Gəlin onlara namazı, əqidəni, həqiqi İslamı, Quran və sünnəni öyrədək. 11 ay şeytan insanları onsuz da, yəni şər yollarına dəvət edir. Hətta bu mübarək ayda belə Gəlin bizə çolmasa bu ayın qadrını bilib, qohum əqrabamızı, dost tanışımızı, qonşularımızı və s.ə. islama dəvət edək. Bəlkə bu aydakı faydalı işlər bu aydan sonra da öz səmərəsini göstərər. Çünki biz öz ibadətimizi fikirləşdiyimiz kimi insanların hidayətinə də həris olmalıyıq. Necə ki Rəhmət Peyğəmbəri Muhammad sallallahu alayhi və sallam insanların hidayətinə həris idi. Xüsusən də Mühüm mövsümlərdə, həzm mövsümündə insanları dəvət edirdi Peyğəmbər sallallahu əleyhi və səlləm, gedib Kəbənin yanında dururdu, müxtəlif yerlərdən gələn insanları dəvət etməyə çalışırdı. Bunu Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sirasından da, həyatından da şahid ola bilərik. Eyni zamanda da Ramazan ayında da Peyğəmbər sallallahu əleyhi və səlləm xüsusən Ramazanın axır 10 gününü ibadətə həsr etsə də, qalan günləri dəvətdən qalmırdı və dəvət edirdi. Və ona görə də Ramazan ayında bazarlığımız qədər, yəni şərt deyil bütün günü, lakin bu dəvət fürsətlərini dəyərləndirmək lazımdır. Alhamdulillah, indiki dövrdə sosial şəbəkələrdir, hər şeyi telefonda rahat rahat şəkildə diyə insanlara bir dərs, faydalı bir dərs, bir məqalə, bir Ramazan haqqında, Ramazanın qaydaları, oruc haqqında və s. bir əqide haqqında, bir sünnən öyrətmək və s. bir çox yəni, yollarla insanlara fayda öyrətmək olar ki, bu fürsətləri dəyərləndirmək lazımdır. Xüsusən də Ramazan ayında görürük ki, insanlar daha çox bu ayda xeyir etmək istəyirlər və onlara kömək edən olmur, deyə bəzən yönləndirən olmur, deyə o insanlar bu xeyirdən bəzən də məhrum olurlar. Ona görə də bu məsələdən qafil qalmaq olmaz, diqqətli olmalıyıq və hikmətli olmalıyıq çünki Allah təala Quran-Kərimdə buyurur ki: Ud'u ila sabil rabbika bil hikmeti wal mowizati lhasana və cadelhum bil lati hiya ahsan. Allah təala buyurur ki: İnsanları Rəbbinin yoluna hikmətlə, gözəl öyüd, nəsihətlə dəvət et və onlarla ən gözəl tərzdə mübahisə et. Yəni görürsən ki, bir çox müsəlmanlar ailələrlə, bəz qohumlarını ax-axtarıb axtar aramırlar. Qonşusundan xəbəri yoxdur. Dost danışdanın xəbəri yoxdur, axtarmır, aramır, yazmır, maraqlanmır. Bunlar hamısı problemdir. Həmsinin dəvət etməkdə aktiv olmalıyıq. Necə peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki: "Bəllighu anni və ləw āya." Məndən bir ayə belə olsa, onu insanlara çatdırm. Və unutmaq lazım deyil ki, bu ümmət, İslam ümməti yaxşılığı əmr edib, pisliyi qadağan etməklə, pislikdən çəkindirməklə ən xeyirli ümmət olmuşdur. Allah Teala Qur'an-ı Kerim'de buyurur: "Kuntum khayra ummetin ukhricetlinnasi ta'muruna bil ma'rufi ve tenhauna ani'l munkeri ve tu'minuna billah." Ve der ki: Siz insanlar arasından çıxarılmış ən xeyirli ümmətsiniz. Siz yaxşılığı əmr edir, pisliyi qadağan edir və Allah iman gətirirsiniz. Demə böyük slahlıklara görə müsəlmanlar an xeyirli ümmət olublar və biz bunu bütün mövsümlərdə istər Ramazanda, istər Həcc mövsümündə, istər başqa mövsümlərdə unutmamalıyıq ki, bizim qohumlarımızın, yaxınlarımızın, dost-tanışın, qonşularının və s. üzərimizdə haqqı var. Biz əgər haqqı öyrəndiksə, o xeyri, o hidayəti o, o biri insanlara da çatdırmaqda həris olmalıyıq və çalışmalıyıq. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm Hədislərdən birində buyurur ki, kim ruzisinin bol olmasını və ömrünün uzun olmağını e, olmağı kimi sevindirərsə, qoy qohumlu qalaqalarını qorusun. Ənəsəbin varikin hədisindədir. Və həmçinin də Ramazan ayında küsüllərin barışmağı çox mühümdür. Bu da fürsətdir. Ramazan ayında əgər bir qardaşınla küsmüsənsə, fürsətdir onunla barışmağa. Kiminsə qəlbinə dəymisənsə, zəng elə, axtar ara və bu da mühim bir fürsətdir və rəhmet ayından faydalanmaq lazımdır küsürlükləri hamısını aradan götürmək lazımdır. Və sən müsəlman nəyə görə insanların hidayətinə, insanların haqqə gəlməsinə həris olmayasan ki, mələg görməsən mişi batil əhli, hətta batil əhlinin içində gecələri yuxusuna haram qatan insanlar var, dinsizlərdən, imansızlardan ki, müsəlmanları azdırsınlar. Bəs sən müsəlman gör necə həris olmalısan Allahın dininə dəvət eləməyə, insanların hidayətinə həris olmağa Bəzi qardaşlar, bəzi müsəlmanlar deyirlər ki, mən qohumla necə əlaqə saxlayımşı, o mənə əlaqə saxlamır. Onun da həlli var. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə göstəriş verərək buyurmuşdu ki, "Leysal vasilu bil mukafi." Yəni hadisələrdən birində deyir ki, o kəs ki, yəni qohumları, qohumlarından kim ki, gələndə gəlir, qohumu gəlir deyə o da gedir, o gəlməyəndə o getmir. Ona işarət edir ki, o kəs ki, gələndə gəlir, gedəndə gedir. Deyir odir əlaqəni qohum əlaqəni kəsəndə, kəsəndən sonra əlaqə saxlayanla bərabər deyil. Və subhanallah, yəni bu hədis səhihdir və əzəmətli hədisdir ki, yəni bizə bu hədisdə böyük bir mesaj var ki, yəni qohum gəlir deyə mən gedirəm, o əlaqəni kəsirəm, mən əlaqəni kəsirəm. Yəni bu müsəlman əxlaqından deyil. Əsl müsəlmanın əxlağı o vaxt ağah olur ki, aşkar olur ki, Qohum sənin yanava gəlməyəndə sən gedirsən ziyarət edirsən. Və budur əsl peyğəmbər əxlaqı ki, ona tövs onu tövsiyə edir və ona irşad edir. Xülasə bu Rəhmet ayında necə özümüzü islah etməyə çalışdığımız kimi eləcə də qohum əqrəbanı, dost tanışı, qonşuları və s.ə onların da islahına həris olmalıyıq. Allah bizə işl faydanlılardan etsin. və sallallahu alaihi və, və səhbi əcmain. المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم